Salam əziz və dəyərli izləyicilər. Hər birinizi Allahın salamı ilə salamlayırıq. Növbəti verilişimizdə sizlərin qarşınızdayıq. Bildiyiniz kimi artıq neçənci verilişlərimizdir ki, ailə mövzusuna həsr olunur. Bu gün də sizinlə xoşbəxt ailə necə olmalıdır? Bu haqda söhbət etməyə çalışacağıq. Əziz dostlar, bildiyiniz kimi xoşbəxt ailə demək əslində xoşbəxt cəmiyyətin təməli deməkdir. Bu mövzuda çox dəyərli ilahiyyatçımız, dəyərli alimimiz Ağa Məllim Hacı Bəy ilə müzakirə etməyə çalışacaq. Ağa Məllim, bir daha xoş gəlmişsiniz, xoş gördük sizi. Xoş gördük. Necəsiz? Həmd olsun, mən yaxşıyam. Siz necəsiz? Həmd olsun Allah, biz də yaxşıyıq, Allah razı olsun. Ağa Məllim, əslində biz hər zaman istər xeyir işlərdə, istənilən bir halda gənclərə dua edərkən, arzu edərkən deyirik ki, Allah sizi xoşbəxt etsin, xoşbəxt olun. Xoşbəxt ailə necə olmalıdır? Yəni, ailələr hansı halda xoşbəxt olurlar? Bu haqda fikirləriniz maraqlı olar. Dəyərli izləyicilərimizi Allahın gözəl salamı ilə salamlayırıq. İnşallah, ümid edirik ki, yenicə, təzəcə ailə qurmuş, cəmiyyətimizə bu gözəl ailəsi ilə daxil olan yüzlərlə, minlərlə ailələrimiz var ki, onlar qurduqları ailənin səadətini, xoşbəxtliyini qorumağa çalışırlar. Ancaq bir həqiqəti bilmək lazımdır ki, o hədəfə insan doğru gedə bilsin. Təbii ki, ailə səadəti bir xəyal deyil, bir hədəfdir. Ailə dünya həyatının cənnətidir. Amma cənnət elə belə qazanılmır. Çətinliklərə, məşəqqətlərə, İnsan sinə gəlməlidir. Əl-ələ, könül-könülə nikahda bir-birinə söz vermiş iki iyit insan, bəy və gəlin, təbii ki, o səadət yuvasını bircə qorumalı, mühafizə eləməli və onlar bu hüzurlu ailəyə bir yerdə çatmalıdırlar. Ancaq bir məsələyə diqqət yetirmək lazımdır ki, səadət Allahın rızasının içərisindədir. Nə dünyanın malında, mülkündə, sərvətində, nə var dövlətdə, nə kürsülərdə, nə gözəl geyimlərin içərisində, nə dolu paketlərin içərisində, nə dolu soyuducuların içərisində deyil. Bu maddi təminat bu ailənin parçasının bir hissəsidir, amma əsas hissəsi deyil. Siz görürsünüzmü, sevgili Peyğəmbərimiz Aleyhisselatü Vesselam deyir ki, ailə qurmaq dinin yarısıdır. Qalan yarısı isə digər hökmlərin icrasıdır. Deməli, doğru bir ailə quran insan əslində dininin yarısına əməl etmiş sayılır. Dinimizcə bu qədər müqəddəs və qüdsü bir yuvanın mühafizəkarına çevrilmiş olur. Gəlin bir məsələyə diqqət yetirək. Ailədə səadətin təməli halal loxmadır. Əgər bir süfrədə qul haqqı yeyilirsə, Əgər bir süfrə başında qeybət edilirsə, əgər bir süfrədə bir ailənin içərisində söz daşınırsa, o ailənin qala divarları iblisin əli ilə yavaş-yavaş dərinmiş, deşilmiş hala gəlmiş deməkdir. Oradan vuran o çirkin rüzgar o ailənin ocağını bir gün olmasa sabah söndürəcəkdir. Ona görə də ailə məktəbini dərsləri düzgün tənzimlənməlidir. Ailə dövlətinin konstitusiyası, belə deyək, onun maddələrinə doğru baxılmalıdır. Bayaq söylədiyimiz kimi, Allah əlində, Rəbbimizin qüdrət əlindədir ailənin səadəti. Ancaq ailə imtihan olunacağının fərqinə varmalıdır. Nə üçün? Çünki babamız Adəm belə cənnətdə var edildi, amma imtihana tutuldu. Digər peyğəmbərlərin də həyatlarına baxın. Bütün peyğəmbərlərin, Quranda adı zikir olunan 25 peyğəmbərin belə həyatında ailə dramları var və yaxud da ailə imtihanları var. Kimisi oğlu ilə, kimisi zövcəsi ilə, kimisi ətrafındakı insanlarla imtihana çəkilibdir. Ona görə də səadət o demək deyil ki, hər şey gözəl olacaq ailənin içərisində. Yox, niyə hər şey gözəl olmayacaq? Çünki ailə qurulduğu zaman ailə səfəri 50-60 ilin, 70 ilin bir səfəridir. Nikah masasında xanım əslində 50-60 ilin
en sadık dostu olacağı, ahiret dostu olacağı insanın hayat yoldaşı olduğu için imza atır. Ve aynı zamanda bey de 60-70 illik bir sefer yoldaşının, ahiret dostunun varlığına imza atır. Demeli bu seferin kışı var, bu seferin baharı var, yayı var, payızı var. Yani değişen fesiller olacaktır. Mesele budur ki, eğer kışın o soyuq halıyla aile karşılaştığı zaman mütləqdir ki, masa başında verdiği sözleri hatırlatacak, birbirinin yanında olacak. Eğer hanım xəstələnibdir veya bəy xəstələnibdirsə, hanım ona dəstək olacak, biri-birinə əl olacak, bir-birinin gözü olacak. Kur'an-ı Kerim'də Rəbbimiz deyir, aşiruhunna bil maruf. Bu bir əmirdir. Bəylərdən tələb olunur ki, hanımlara karşı çok ince davranın, nezaketle onlarla davranın deyir. Demeli, dinimizce hanım farklı bir emanetti. Allah adına evlendiğimiz vida hutbesini hatırlayaq. Sevgili Peygamberimiz kulları emanet olarak bildirip bize. Bir örnek verim size. Bir gün Allah Resulü Aleyhisselatü Vesselam'ın, tabii ki onun hususiyetleri arasında, o ne zaman sefere çıkarmışsa yanında zövcelerinden biri olarmış. Doğru, Peygamberimizin hayat yoldaşlarının sayının çok olmağı bu başka bir mövzunun aslında söhbətidir. 53 yaşına kadar bilirsiniz, belli Hazreti Hatice anamızdan evlenip, ondan sonra kısa kalan ömrü ise daha çok qəbilələrin siyasi, eyni zamanda dəvət üçün ve ailesinin içerisinde 70 yaşında yanında uşaqları olan Ümmü Seleme anamız kimi hanımlar var. Sırf onlar dini dəvəti təbliğ etmək üçün xüsusi məktəbləridir. Ve Allah Resulü Aleyhisselatü Vesselam səfərlərə çıxdığı və yaxud o savaşlara getdiyi zaman, uzaq səyahətlərə çıxdığı zaman səhabələrlə beraber həmişə xanımlarından biri yanında olarmış. Bu da bir xüsusiyyət yani. Bir gün kəcavənin içərisində belə kəcavəni dəvənin belinə götürüb qoyarkən səhabə biraz məşəqqətli bir hal yaradılar orada. Allah Resulü deyir ki, qəvariri sındırarsınız. Qəvarir ince qaba deyirlər, xrustal qaba deyirlər. Yani onu elə sındırarsınız deyir. Elə eləməyin. O şəkildə kəcavəni dəvənin belinə qoymayın deyir. Deməli, incədən incə bir bəy öz həyat yoldaşına bir gülə baxdığı kimi, bir bağçıya tamaşa etdiyi kimi baxacaq. Eğer sən bağa baxarsan bağ olar, yox, eğer sert yanaşarsansa o gül tikan olar. Hansı ki, her şey bizim özümüzden asılıdır. Yani aile saadetini görmemiz için veya söylediğimiz gibi ailenin süfresiyle ailenin seccadesi koşalaşmalıdır. Ailenin iki kanadı olacak. Bir süfre başındaki o halal lokmamızla yanaşı, eyni zamanda seccade başında güzel vəhdət namazımızı biz orada kılmalı, dualarımızı orada etmeli ve birbirimizi orada daha güzel şekilde anlamalıyıq. Beləcə hayatın maddi ve mənəvi, zahir ve batini aleminde hakikaten kainat ailesinden bir aile olan aileye Rabbimizin xüsusi bir nəzəri olur. Ve beləcə ailenin içerisindeki məşəqqətlərə Rabbim götürür, her iki tarafa yardım eder, onlar da birbirine destek olur. Ve beləcə de aile huzuru ortaya çıkar ve aile saadeti yaşanır. Çok güzel ağa müəllim, çok etraflı, geniş ve belə deyim, ümid edirəm ki, bizi izleyen tamaşaçılarımızın da, izleyicilerimizin de vermek istediği sualları siz etraflı cevaplandırırsınız. Allah sizden razı olsun. Ağa müəllim, o sadaladığınız o değerlerimizi, aile değerlerimizi korumaq için hansı aileler, hansı meyarlara sökənməlidir ki, o değerlerimizi koruyaq, saxlayaq ve gelecek nesiller de o değerleri elde etmiş olsun? Rıza müəllim, bilgi çok önemlidir. Bir insanın bu sahada mariflənməsinə ehtiyaç var. Zaman zaman görürsünüz ki, insanların farklı karakterleri var, farklı hissiyatları var. Hem de herkes öz ailesinden götürüp getirdiği adetleri var. Bazen o adetleri birer ailede tətbiq eləməyə çalışır ve beləcə de bu aile değerleri zedelenir. Hesap edirəm ki, bizim
gənc nəsilimiz daha çox ailə qurduqları zaman biraz modellərə baxmalıdır, nümunələri araşdırmalıdır. Hər halda heç kim kimsənisə 100% təqlid edə bilmir. Yəni ailələrin içərisindən süzülüb gələn bir çox dəyərlər var ki, gənc nəsil məsələn öz olduğu ailənin içərisindəki nələr problemə çevrilibsə, o problemi ailəsinə gətirməməlidir. Daha çox intellektual səviyyədə, daha mədəni bir şəkildə ailəsinə yanaşmalıdır. Bilirsiniz, ailə insanın elə bir yuvası, qalasıdır ki, əgər bir insan ailəsində xoşbəxt deyilsə, o insan həyatın heç bir yerində huzur qazana bilmir. Çünki ailə insanın canıdır, ailə insanın varlığıdır. Axı bizim sığına biləcəyimiz ən gözəl limandır. Bizim imanımız orada güclənir. Bizim səbrimiz orada sınanır. Allah bizi ən çox ailəmizin içərisində imtihana çəkir. Bax, beləcə ailə yurdunda, ailə yuvasında qarşılıqlı anlaşma və biri-birini dinləmə çox mühümdür. Madam dəyərdən danışsız, birini söyləyək. Ailənin isti yuvasına ən çox təsir edən şeylərdən biri qəzəb hissi, qəzəblənmədir. Biz xatırlayırsınız, Ramazan ayında belə bir cümlə söyləmişdik ki, səsimizin tonunu qaldırmayaq. Gəlin, səs tonuna diqqət yetirək. Ailədə ola bilsin bir ana uşağına və yaxud bir ata zövcəsinə və yaxud uşaqlarına və yaxud digər fərdlərə qarşı səsin tonunu qaldırmaq. Ya qəzəb hissi, qəzəb olan yerdə rəhmət olmur. Qəzəb olan yerdə hüzur olmur. Nə qədər çətin bir məsələ olsa belə, fərdlərdən hansısa biri gərginləşibsə, digər tərəf onu anlamalıdır. Ya biri atəş olanda, biri su olmalıdır. Əgər xanım gərgindirsə, bəy ona fürsət verməli. Biraz vaxt keçsin, bir Sübhanallah desin, bir Elhamdülillah desin, biraz gözləsin. Adam özünə gələndən sonra uyğun bir vaxtda, münasib bir zamanda deyə bilər ki, mən səni heç belə gərgin görməmişdim. Görünür səni ya uşaqlar mı yorub, ya sən nəsə başqa bir problemin varmı, mən sənin yanındayam, məsələmizi bir yerdə həll eləyə bilərik. Eyni zamanda bəydə belə bir gərginlik varsa, qəzəb hissi varsa, xanım anında bir pərvanə kimi əslində bəyinin ətrafında dolanmalı, fırlanmalı. Və o da uyğun bir vaxt görməli, göstərməli, zamanı olduğu zaman da o yaxınlaşmalıdır ki, heç bu gərginlik sənə yaraşmır. Gerçəkdən, mən istəməzdim sən elə əzab əziyyətin içərisində olasan, mən varam sənin yanında, bir yerdə həll eləyəcək, Allah böyükdür. Və bilmək lazımdır ki, bir ailədə sıxıntı varsa, o ailə o sıxıntını günahlarının kəfarəsi olaraq bilsin. Təbii ki, o yerdəki sıxıntı var, deməli, Rəbbin orada bir baxışı var. Əgər ailə nəzərində insan öz ailəsinin içərisində Allahın bir nəzəri olduğunun fərqinə vara bilirsə, gerçəkdən orada o səadətə aid olan qapıları açmış olur. Əks təqdirdə isə ailə sirrini anlamayan insan, o sahədə bilgisiz və marifsiz olan adam, dediyimiz kimi çox bəsit yanaşmalarla, çox fərqli yönətmə üsulu ilə qısa zaman içərisində ailə ağacını qurudar, ailə ocağını söndürər, ailə gəmisini bu dünya fırtınasında batırar və beləcə də böyük bir fəlakət və təbii ki, yəqin mövzularımızın biri olar talaq, boşanma dramı və bu da nə böyük bir fəlakətdir, yəqin ki, onu da mövzularımızın birində işləyərik. İnşallah. Çox dəyərli ağa müəllim, çox geniş, ətraflı məlumat üçün təşəkkür edirik. Allah sizdən razı olsun. Həqiqətən, hər dəfə biz sizin haqqınızda bu sözləri deyirik və təvəzzükarlıqdan kənar olsa da qəlbdən gələn qəlbə gedir. Allah sizdən razı olsun. Ümid edirik ki, bizi izləyən tamaşaçılarımıza da bu fikirlər həmfikirdilər məndən. Allah sizdən razı olsun. Növbəti verilişlərimizdə görüşmək ümidilə. Əziz və dəyərli izləyicilər, bununla da bugünkü verilişimiz başa çatır. İnşallah növbəti verilişlərimizdə görüşmək ümidi ilə Allaha əmanət olun.